Bakı, Cəlilabad, Gəncə, Masallı, Mingəçevir, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron, Bərdə, Goranboy, Göygöl, Xaçmaz, Sezen və Şəki rayonlarında bugündən bərbərxana, gözəllik salonlarının fəaliyyətinə və kosmetik xidmətlərin göstərilməsinə icazə verilib. Eyni zamanda şəxslərin yaşayış yerini və olduğu yeri tərk etmək üçün SMS icazənin müddəti 2 saatdan 3 saata dək artırılıb. Xüsusi karantin rejiminin sərtləşdirildiyi şəhər və rayonlarda 25 iyul gecə saat 12-dən 27 iyul səhər saat 6-ya dək və 1 avqust gecə saat 12-dən 3 avqust səhər saat 6-ya dək həftə sonları bütün ictimai nəqliyyatın hərəkəti dayandırılacaq. Sərtləşdirilmiş xüsusi karantin rejiminin uzadılmasına əlaqədar Bakı metrosu da avqustun 5-i saat 6-ya dək işləməyəcək. Xatırladaq ki, yeni növ koronavirus infeksiyasına yoluxma dinamikası nəzərə alınmaqla Lənkəran şəhəri və Samux rayonunda sərtləşdirilmiş xüsusi karantin rejiminin tətbiqi bugündən dayandırılıb.